hə də yenə deyirəm ə, Furkan təbii ki yox idi ortada və Furkanla heç bir ə ilişkisi yox idi. Gün əzəcən tac şey chat şey içündü. Abunələr içündü, ab moderatorlər də var. Burada ə, çox adam öz fikrini bildirir. Təbii ki mən görürəm, məni yayınlardan kəsiklər də atırlar. Çox adam ə, bizim həmdə bir nəyi biz günümüzün bir gözləyirmiş deyim nə. O sözdə danışılanlar, danışılanların hamısından ə özüm şəxsə söhbət eləyəcəm, təbii ki, tanıdığım münasibət olduğum insanlarla. Burada yenə deyirəm, bu söhbətin böyümə səbəbi odur ki, sadəcə Furqanla Niyanın hal-hazırda ciddi bir münasibət yaşamaqları və ə, ən əsası bu vəziyyətdə odur ki, biz Niya ilə yenə deyirəm, aramızda müəyyən bir qığılcım olanda Furqan yox idi. Yəni Furqan sözü belə getmirdi və biz normal insan kimi münasibət ə, qurmağa çalışırdıq. Sadəcə olmadı və zamanında da bunu bitirdiq. E, bitirəndən sonra da e, dostluğumuz təbii ki davam elədi və biz normal insan kimi özümüzə söz verdik ki, yəni bu söhbət bizimimizin arasında qalsın və bunu nə mənim hər hansı bir tanışım nə niyə heç kim bilməsin. Yəni bu bizim aramızda qalıp bitmişdi, bağlanmışdı. Ta ki bu günə qədər və maraqlısı olan odur ki, yəni 2 ilin videosu, il yarımın videosu niyə e, sözdən sonra, e, niyə sözdən sonra ə ortaya çıxdı. Ə, təbii ki, bu qəsdlə olan bir şeydir və bu ayrıca bir cinayətdir. Ə, hansısa bir yaşayış kompleksinin binasının ə, liftində şəxsi bir şeyi çəkib və onu monitordan paylaşıb yaymaq bu özü bir cinayətdir və bununla ayrıca zaten ə, məşğul olunacaq. Ə, sadəcə bir dəqiqə məqsədim odur ki, Ə, sizə ə, vəziyyəti başa salım. Burda heç bir xəyanət ə, söhbət gedə bilməz, heç bir xəyanət belə yoxdur. Burda insanlar sadəcə özcülmək istədiklərini, öz beynini dəyişdiyi bir döyəm olub bu video. Bu video dünən olsaydı o videonu paylaşanı biz çoxdan tapmışdıq və bu ə, çoxdan ə, öz yolunu yoluna qoyulmuşdu yəni. Bu videonu paylaşanı da çəkən də hələ də axtarılır. Çünki bu video 2 ilə yaxın olar ki, ə çəkilib saxlanılıb telefonda hansısa şərəfsiz, ə, hansısa bir qeyrəd kimi isə şəxsi həyatından liftdən ə, yəni liftə qorunma, mühafizə videosundan götürüb istifadə edir. Bu böyük bir cinayətdir. Burada insanlar liftə öz sevgilisi ilə minə bilər, öz nişanlısı ilə də, öz, nə bilim, yəni şəxsi bir həyatda sən məhəllədə bunu necə çəkib paylaşa bilərsən, necə yaya bilərsən? Təbii ki, bu ə özü bir cinayətdir. Qaldı ki, burada ə, biri məsəl üçün deyir, bunu söyləməli idim, bunu deməli idim. Burada çox ə, yanlış yanaşırsınız, çox ə, səhv yanaşırsınız. Mən yenə deyirəm, bizim belə bir münasibət yaşamaq istəyimiz vaxtda Furqan yox idi və biz bu münasibəti sonlandırdıq, çünki gördük ki, bizdə ə, belə bir şey alınma bilməz və belə bir şey olmayacaq. Ondan sonra biz təbii ki, dost olaraq davam elədik danışmağımıza. Dostluğumuz hələ də davam edir və eynidən sonra da dostluğumuz davam eləyəcək. Bu ə, sadəcə burada mən görürəm kimin hansı mövqeydə olduğunu və mənə o bəs eləyir. Qaldı ki ə, deməyə, kim axı, yəni mən hal-hazırda bu vəziyyətdə söhbətin bu qədər ciddi olduğu vaxtda o vaxtlar ümumiyyətlə Furqan yox idi və ya hətta hansısa bir söhbət olmuyor-olmuyor ə indi ciddi vəziyyətdə mən bunu Furqana və yaxud da hansı oğlan, hansı oğlana gəlib deyə bilər ki, sən almaq istədiyin qızı, sən ə, evlənmək istədiyin qızdan mənim o vaxtı bir münasibətim olubtu və biz ə, münasibətin getməyəcəyini görüb ayrılmışıq. Bunu kim, bunu dinamikdir. Bunu kim kime deyə bilər axı? Yəni bunu siz özünüzdə necə təsəvvür edirsiniz? Mən onu deyib desəm, bəs Furqan məni deməs ki, sən bir şəxsən bir dəqiqə məni ayırdın, yəni. Sən bunu deməklə zaten bitirdin söhbəti. Yəni belə şeylərin, yəni ə çünki düşünürsə ki bu belə olmalı idi. Bu heç bir oğlanın özünə sıxışdırıb gəlib deməz. Qaldı ki xəyanətə qaldı ki o yazırsa orada xəyanət eliyib qaldı dostu ilə, dostunu sevgisinə. Mən Furqanı tanımırdım həmin vaxtda, heçini yox da tanımırdım və bizim aramızda yenə deyirəm müəyyən bir qıxılcım, müəyyən bir münasibət ola bilərdi, olmadı, bitdi və biz bunu əbədi olaraq bitirdik. Bu söhbət tutardı. Sonradan əgər bir insanın həyatında yeni bir münasibət başlayırsa, hansı oğlan gəlib ayrıldığı qızın tələ sevgisinə deyir ki, "Bəs mənim onunla münasibətim olub, sən bunu bir bu kimə yaraşır, bu kişiyə eləcə hərəkət etdik onu dediksin", yəni. Bu əvvəl olan bir şey idisə, bu əvvəl olub və əvvəl də bitib. Bunu indən sonra gəlib demək, bunu birbaşa ayırmaq üçün qəsdən eləməkdir. Bu ivnəli idi, yəni gedib o sözdən sonra geriyib. Yəni bu söhbət zaten Furqanla Niyanın arasında bir münasibət başlayandan zaten mən yoxam ortada. Zaten mən uzaqlaşdığımı hamınız görmüsüz. Zaten hamınız mənə gəlib deyirsiniz ki, niyə onların yanında değilsən? Niyə onların ikiad günündə biz gündə getmirsən sonra? Çünki söhbətin ciddi olduğunu bilmişik və söhbət e, hara gəldiyini bilmişik və olan bitən hər şey dəyənib. Yəni burada heç bir xəyanət və heç bir səhvdən ə, təbii ki, bu düz bir şey deyil və heç kim istəməz ki, belə bir şey olsun, amma kimin həyatında yenə kimi ə, danışdığı bir insan olmuyor və yaxud da qucaqlaşdığı bir insan olmayıb, üzündən öptüyü bir insan olmayıb. Biz onu çəkməmişik ki, biz onu özümüz əhəlliyə üçün belə bir ağlızsızlıq eləməmişik, yalnız da şərəfsiz bu sözdən sonra götürür liftdən, mühafizədən o videonu alır. Yəni bu qeslən sıf sözdən sonra onların e, münasibətinə son qoymaq üçün olunan bir şeydir.